Benim benim süpürgemdir. Harada koydum orada tutturmalıdır. Hər vaxtınız xeyir olsun, əziz dinləyicilər. Bizim tarla məhsullarının sponsorluğu ilə bunu bilmək vacibdir rubrikasını dinləyirsiniz. Bugünkü rubrikamız xalq artisti Nəsibə Zeynalovaya həsr olunur. Azərbaycan teatr sevərləri arasında qaynana kimi sevilən, Milli Musiqili Komediya Teatrının inkişafında müstəsna rol oynayan Nəsibə xanım 20 aprel 1916-cı ildə Bakıda doğulub. Atası Kərbəlayı Cahangir tanınmış tacir, eyni zamanda Azərbaycan Milli Realist Aktor Məktəbinin banisi olub. Hələ orta məktəbdə oxuyarkən Nəsibə xanım milli oyun havalarının mürəkkəb və lirik incəliklərinə yiyələnib. Azərbaycan Realist Aktor Məktəbinin ən layiqli nümayəndələrindən biri kimi formalaşan Nəsibə Zeynalova 1932-ci ildə Rıza Təhmasibin Dram Dərnəyinə üzv seçilib. Pul anında, doktor adamdır, get. Ya, sən zəqqıdıq bu mənə! Diyan görüm, diyan görüm! Ani, gəl, bir əməz, bir! Urra! Para gedirsən, doldurma yemək olmaz sənə, bildin? Mən nə dedim, mənim sözüm qanundur. Yaradıcılığının mayası gülüş və musiqi ilə yoğrulan aktrisa 1938-ci ildə yenicə yaranan Azərbaycan Dövlət Musiqili Komediya Teatrının truppasına birinci dərəcəli aktrisa götürülüb. Elə həmin il Bakı Teatr Məktəbinə daxil olaraq aktyorluq təhsil alıb. Aleksandr Tuqanov, Məhərrəm Haşımov, Ağa Sadıq Gəraybəylidən dərs alan Nəsibə Zeynalova texnikumda oxuyarkən Şekspirin Şıltaq Qızın Yumşalması əsərində Katarina, Jean-Baptiste Molière'in Don Juan komediyasında Elvira, Schiller'in Maria Stuart əsərində isə Yelizaveta rollarını canlandırıb. Bibik, gəlin biraz aşağıdın. Mənim 3-400 maaş borc qoyulur. Cəhənnəmə aşağıdın, qara yorak yorak. Sənin əlin yuxarı vəxti olur. Həftə 8, mən 9, 300 bit bekliyorum. 300 bit bekliyorum. Bu yekəlikdə kuklu ha? Niyə olmur? Dövlətli qızıdır da. Ömrünü musiqili komediya teatrı ilə bağlayan aktrisa sənət ocağının müəyyən fasilələrlə truppa, filarmoniyanın nəzdində dəstə ansambl şəklində fəaliyyət göstərdiyi illərdə də kollektivdən ayrılmayıb. Aktrisa milli klasik operalarımızın tamaşalarında Üzeyir Bəy Hacıbəyevin Ər-Arvad əsərində Gülpəri, Arşın Malalanda Cahan xala, Məşədi İbadda isə Sənəm kimi xarakterik səhnə obrazlarında çıxış edib. Xalan sənə qurban, nə olub ki belə qəmli-qəmli oxuyursan? Adam eşidəndə ürəyi yanır. Ürəyin yanırsa, görünür ki, sənin ruhun var, ay xala. Qanmadım. Nə dedin xalan sənə qurban? Bir dedi, başa düşür. Heç elə söz demədim ki. Azərbaycan televiziyasında onlarla yumoristik səhnəciklərdə, teletamaşalarda çıxış edən Nəsibə Zeynalova həmçinin Azərbaycan filmin çoxlu ekran əsərlərinə çəkilib. Ögey ana filmində Fatman isə, Böyük dayaq filmində Telli, Bəyin oğurlanmasında Əsli xala, Qaynana filmində isə Cənnət xala rolları kino obrazları içərisində daha canlı və şöhrətlidir. Bu rəhmətli ilə 30 il baş yastığı qoydum. Bir dəfə də maç eləmədi məni. Hə, bu gəlin gəlin deyirsən, biz bu gəlinin adı zadı yoxdur. Afət xanım. Onun öz adıdır, yoxsa onun qarımı döktür, öz adıdır. Afət döyür. Qiyamət, qiyamət. Hara dərəsəcən, hədə? Gəlin gəlin başını bağlarından gətirim də. Bağları da bağ. Bağ didin qoydum, dəniz qırağında. Deyilsin bir gülşəsi. Nəsibə Zeynalovanın obrazları real bədii təsvirləri ilə həmişə orijinal olub. Aktrisa gözlənilməz, ancaq mənalı və ifadəli vasitələrlə cilvələnən improvizələrin mahir ustası idi. Rəqs, mahnı və hərəkətlərdən eyni epizodda, hətta eyni məqamda yüksək peşəkarlıqla istifadə edən Nəsibə xanım, klasik operettalarda obrazın sözlərinə qarşı çox həssas idi. Təhrifə yaxud əlavəyə qətiyyən yol verməzdi. Bu bir əzmə, bu ikidir, üç olaraq. Üçüdür. Yox, ikidir. Bu üçdür. Bu dörddür. Bu beşdir, bu da altıdır. Yox, beşdir. 250 lirə. Bəs o əlindəki nədir? Şəxsi, mənə baxayım. Mən onu qopardaram. Musiqili teatrımızın inkişafında böyük xidmətlərinə görə Nəsibə xanım 1960-cı ildə Azərbaycan Respublikasının əməkdar artisti, 1967-ci ildə xalq artisti fəxri adına layiq görülüb. Aktrisa Hicran musiqili komediyasındakı qız bacı roluna görə Azərbaycan dövlət mükafatı laureatıdır. Mənə bax, bu həyatsız mənim axırıma çıxacaq. İlqar sənə qurban olum. Bizim tarla məhsullarının sponsorluğu ilə bunu bilmək vacibdir rubrikasını dinlədiniz. Hələlik. Bilirəm, yığılacaq indi bura intriqətlər. Kəllə dolu, cip boş.
saadettir mehribanlık, saadettir saadeti yaşadalım. Ömrün şövkü mehabbetli, ömrün şövkü mehabbetli, mehabbeti yaşadalım.